Salam, hər vaxtınız xeyir, hörmətli izləyicilərimiz. Bugün Xırdalanda, mərkəzdə, bazara, məktəbə yaxın, marşrut yolunun 150 metrlik məsafəsində 2 mərtəbəli 4 otaqdan ibarət quruq cütdaşla tikilmiş yeni bir ev təqdim edirəm sizə. Biz hal-hazırda evimizin həyətindəyik. Gördüyünüz kimi maşın girən həyəti var. Evin sənədi qucadır, qazı, suyu, işığı daimidir. Evimizin çöl fasad görünüşüdür. Deməli, birinci mərtəbədə yerləşir bir qonaq otağı, mətbəxi və sanitar qovşağı. İkinci mərtəbədə isə yerləşir 3 otaq, 1 sanitar qovşağı. Evin haradasa 10.000 kvadratı, 130 kvadrat metrdən ibarətdir. Sənədi də qucadır. Bura evimizin giriş hissəsidir. Gördüyünüz ikinci mərtəbəyə qalxan pilləkənli. Ev geniş bir evdir, işıqlı bir evdir. Qeyd etdiyim kimi qazı, suyu, işığı daimidir. Marşruta yaxındır. Küçəsi asfalt küçədir. Bura bizim qonaq otağımızdır. Qonaq otağı. Gidiyi genişdi. Kombi sistemi çəkilib, evimiz yeni təmirdən çıxıb. Buradan evimizin mətbəx hissəsidir. Mətbəxdə gördüyünüz kimi genişdi. Burada isə yerləşir bir mərtəbədə olan sanitar qovşağı. Bütün əsasları qoyulub birinci mərtəbəyə. Çox göz kimi. Səhər qalxaq ikinci mərtəbəyə. Plankənədə betonlu üstü taxtadan yığıldı. Bir şeyə çıxmağa yerdə qoyulub. Çorlu pol döşənilib, istiqlabat çəkilib. Bu ikinci mərtəbədə yerləşən yataq otağıdır. Deskisidir. Yəni, evin ən balaca otağı budur. Digər otaqlar isə böyük. Bu da isə ikinci böyük yataq otağıdır. Biz seçilsək, digər üçüncü yataq otağını da göstərəm. Bu da üçüncü yataq otağımızdır, ikinci mərtəbədə yerləşən. Gördüyünüz kimi yataq otaqları genişdir, həm də şıxlıdır. Bu da isə yerləşir ikinci mərtəbədə olan sanitar qovşağı. Əlavə nə sualınız olsa, linkdə əmlakçının telefon nömrəsi olacaq. Zəng vurub ətraflı məlumat ala bilərsiniz. Digər yeni videolardan xəbərdar olmaq üçün Xırdalan Əmlak TV kanalına abunə olub videolarımızı bəyənməyi unutmayın. Bugünə bu qədər. Sağ olun.